25 yaşım var. Dəniz Akademiyasını bitirmişəm. Lap kiçik yaşlarımda, məsələn 13-12 yaşlarımda həkim olmaq istəyirdim. Yəni evdən də deyirdilər, demişdim evdə həkim olacağam. Sonra yavaş-yavaş daimin sayəsində fikrimi dəyişdim. Gəmiçi oldum. 16 yaşında artıq qərar verdim ki, artıq gəmiçi olacağam. Evdə valideynlər birinci düzü istəmədilər, çünki dedilər təhlükəsi falan dənizdir. Yəni quruda nəsə iş olanda tamam ayrı dəniz çıqat təhlükədir də. Həm ona görə, həm də evdən uzaqlaşma, məsələn, xarici sularda üzmək üçün. Xarici sularda gedəndə də, məsələn, evdən uzaqlaşırsan. Həm bu səbəblərə görə də bəzən oldu, problemlər oldu, amma sonradan yoluna qoyduq. İş rejimi bir ay gəmidədir, bir ay istirahət. Bir ay gəmidə işləyirik, sonra bir ay istirahətdə oluruq. Gəmidə olan zamanda zəng eləyirlər, maraqlanırlar. Gündə ən az bir dəfə heç olmasa danışırıq telefonla, tapşırıqlarını verirlər. Ən çox, məsələn, dəniz şəraitində, əynivi qalın elə, yemək haqqında soruşurlar, yemsən, yeməmsən, belə məlumatda. Valideyndir, narahat orada, istər-istəməz dənizli işlədiyimə görə. Matros vəzifəsi limanda olarkən, məsələn, aşağıda dayanmalıdır, gəmiyə girən, gələn şəxslərin, gəmidən gedən şəxsləri qeydiyyata aparmalıdır, kimlər girir, məsələn, kimlər yüklə girir, məsələn, yükü yoxlamalıdır. Təhlükəsizlik haqqında məlumat verir, əgər həyəcan siqnalı olarsa bu haqda məlumat verir. Amma dənizdə olarkən isə körpüdə olmalıdır, kapitan körpüsündə olmalıdır. Dalğalı, güclü dalğalara düşməyimiz çox olub. Amma əksinə deyərdim, məndə elə güclü dalğalar zamanı daha da ruh yüksəliyi yaranır. Bilmirəm, nədəndir o. Daha da elə, adi günlərə nisbətən onda daha ruh yüksəliyi olur məndə. Daha çox işləmək istəyirəm. Dənizçi olmaq istəyən gənclərə məsləhətim odur ki, yəni qorxunu yenmək lazımdır, yəni qorxunu üstələmək lazımdır. Ancaq o zaman nəyinsə fərqinə varırsan, nəyinsə öhdəsindən gələ bilirsən, əsas qorxunu yenməkdir. Hər şey ondan sonra normala dönəcək. Adi iş kimi gələcək onlar, qorxunu yenəndən sonra adi bir iş kimi gələcək. Kapitan olmaq arzusundayam. Öncəki vəzifəm, qarşıma qoyduğum məqsəd kapitan olmaqdır.